Allah bizi aldadırlar her dəfə. Ki bu mayda, apreldə, martda şey biz dözə bilmirik. Kanalımıza müraciət edən Bayıl qəsəbəsində yerləşən hərbi yataqxanada məskunlaşmış məcburi köçkünlər yaşadıqları binanın şəraitsizliyindən narazıdır. Onlar əlavə edir ki, bir müddət öncə ev üçün yenidən müraciət ediblər. Lakin onlara başqa ərazidəki məcburi köçkünlərin yerləşdirildiyi üçün gözləməli olduqları bildirilib. Biz Bayıl qəsəbəsi Səbail rayonu Aydın Məmmədov 22-24 ünvanında yerləşən hərbi yataqxanada yaşayırıq. Bura yaşayış binası olduğu üçün iki mərtəbəsi sadəcə yataqxanadan ibarətdir. Ona görə bizə baxan yoxdur. Biz dəfələrlə icra hakimiyyətinə, qaçqın koma, dəfələrlə müraciət eləmişik. Bizi aldadırlar, aprel ayı, mart ayı, bizə baxan yoxdur. Biz 4 nəfər ailədə, burada 3-4 ailə demək olar ki, 4 nəfərdən ibarətdir. Hərənin evində 2 əsgəri, ailə qurmalı qızı, böyük evlatları var. Biz bir otaqda çox şəraitsiz vəziyyətdə yaşayırıq. Bizim yaşadığımız şəraitə, vəziyyətə baxın. Gör, hansı əsrdə, hansı dövrdə belə qaşqın yaşayar. Bizim nə ömrümüz qalıb, 50 yaşımız var. İndən sonra biz nə yaşayacağıq, biz hansı günü görəcəyik, əvləndirməli oğlumuz var, 2 oğlum var, şəxsən mənim 4 nəfər bir ay otaqda, yataqxanada yatırıb, qalxıb, dururuq. Ana gözünü yum, ata gözünü yum, paltarımı dəyişim. Mənim əskərdən gələn oğlum, institutda oxuyan oğlum, bax, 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 burada çimir, burada yuyunur, bura girir. O çirikdən biz xəcalət çəkirik, hamı böyüyüb. Hamı böyüyüb. Xahiş edirik sizdən, qaşqının adı çoxdur burada, hamı. Uşaq evlənməlidir, qız ərə getməlidir. Acınacaqlı vəziyyətdə 6-7 ailədir. Özə bu xəstəlik vaxtında, valla bu ay, bilmirik, virustan, ay virustan özümüzü qoruyun. Biz hansı bu şəraitin hansından virustan özümüzü qoruyaq? Görün belə virus bu formada biz hansı virustan özümüzü qoruyaq? Biz dirənmişik. Baxın valla bizim yeməyimizin içinə burdan su tökülür. Baxın. Əlimiz xahiş edirik. Görün hansı dövrdə biz qazın üstündə su qızdırıb biz institutda oxuyan uşaqlarımızı, əskərlikdən gələn uşaqlarımızı biz ayaq yolunda çimizdiririk. Çox-çox sizdən xahiş edirik. Bizim gəlin vəziyyəti özümüz görün, görün, biz heç bir sözü yalan demirik. Hara müraciət eləmişik, allanmışıq. Apreldə bizə söz vermişlər, ev verəcəyik, aprel gəldi, keçdi, dedilər, kaktusa veririk, sizi dayandırırıq. Nə səbəbə bizi dayandırırsınız? Çox ailə döyülüb ki, yataqxana gedir, obşi yataqxana getmir. Üstü yaşayış yeri də 6 yataqxanadır. Bacvaldır. Hara müraciət eləyirik, bizim səsimizi eşidən yoxdur, səsimizə səs verən yoxdur. Çox sizdən xahiş eləyirik. Bizi nəzərə alın, bizim gəlin yaşayışımızdan maraqlanın. Görün belə şəraitdə, biz paltarı görün hara sərilik. Belə şəraitdə adam yaşayar. Valla hamam yox, suyumuz saatlə gəlir, xəstə düşmüşük, yəni uşaq evlatlarımız xəstə, vedrə götürməklə hamının belində qriza. Uşaq oxuduram, qaşqın adam, mən nə ilə oxudum, nə tər, hansı şəraitdə oxudum, nə tər eləyim. Sakinlər kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. Vətəndaşlar onların da evlə təmin olunmalarını xahiş edir. Biz də xahiş edirik prezidentimizdən, Mehriban xanımdan, bəlkə indi onların valla bizə də köməkli eləsinlər. Onlar da özləri bir valideyindir, bir valla biz də bir valideyindir, biz tam burada yaşaya bilmirik. Neyini yer?